Türk sinema gözəli layihəsinin final təqdimatı keçirilir və rəsində siz görəcəksiniz ki, bu təqdimatda məşhurların, Türkiyə və Azərbaycan məşhurları iştirak edir. Hər birinin tədbir haqqında fikirlərini az sonra. İnşallah ağrımızı, acımızı da olacaq. İki devlet, bir milletik. Həmişə alqışlayıram, həmişə dəstəkləyirəm. Böyük həvəslə müsülər heyətinin tərkibində yer alıram. Həmişə qoymurlar mənə danışmağa, bu dəfə mikrofonu mənə verdilər. Və qardaş ölkə ilə birləşirik, daha da bağlarımız birləşir. Mən bütün iştirakçılarıma uğurlar arz edirəm. Hər kəsə uğurlar arz edirik və davamlı olsun deyirik. Təşəkkürlər. Ümid TV, biz həmişə səninləyik.